Deməli, biz Şeyx Albani'nin cavabının davamını edirik. Necə o təkfir məsələləri barədə cavab verir, rahiməhullah. Və sonra Şeyx rahiməhullah təkfirçilərin şübhələrini qeyd edir. Olan şübhələr budur ki, qardaşlar, onlar feili götürürlər və o feili edəni fərq qoymurlar. Və baxmırlar onun halına, nəzərə almırlar və dərhal o feilə görə insanı təkfir edirlər, müsəlmanı. Və bu da olan azmanın yollarından biridir. Hansı ki, sələfə aid olmadıqlarına görə. Məsələn, ola bilər feil bir olsun, lakin o feili edən fərqli olsun. Misal üçün, məsələn, qəbirə gedənlər, pirə gedənlər. Məsələn, bəzilər gedir, ondan istəyir, bu ayrı, bu açayın küfürdür, bilə-bilə eləyirsə kafirdir. Dəlillər ona aydın olanından sonra ki, bilə-bilə Allahdan qeyrisini istəyirsə, o kafirdir. Yox, bəziləri gedir ki, ora, oradan dua eləsinlər. Və belə gedənlərin sayı çoxdur. Yəni, öz cəmatımız da bilir. Onlardan soruşanda da, onlar çox belə qəti cavab verirlər ki, biz qeyb ondan istəmirik. Və razı olmaq istəmirlər ki, qeyb ondan istəyirik. Sadəcə deyirlər ki, biz qeyrik oradan istəyirik. Oradan Allahdan istəyirik. Fikir verəsəm, əməl birdir gedənlər, lakin onu edənlər fərqlənir. Yəni, baxmaq lazımdır adamın qəsdinə. Qəsd götürülməlidir. Çünki əgər biz hansı bir edəni, bir işi görəni, qəsdin bilmədən, halın bilmədən hökm vermək düzgün deyil. Əslən, belə halı nəzərə almayıb, hökm vermək xavaricdən yoludur. Amma əhlüsünə var cəmaat isə insan halın nəzərə alıb. Yəni, əsas var təkfirçilərin şübhələri budur ki, onlar insan halını nəzərə almırlar. İnsan halını nəzərə almırlar. Onlar üçün, onlar bu cür mövqe ilə təbii ki, sələfə uyğun deyil. Onlar nə vaxt özlərinin halını, insanların halını nəzərə alırlar? Əleyhissalam. Nə vaxt insan halına fikir verirlər? Özlərinə aid olanda. Özlərinə aid olanda, onlar özlərinə üzür də görürlər, halı da nəzərə alırlar. Lakin başqalarına gələndə onlar üzür görmürlər və halı da nəzərə almırlar. Bu da olan ziddiyyat və batıl olmağına dəlildir. Ziddiyyat və batıl olmağına dəlildir. Məsələn, onlar danışanda ki, onlar ki, cəmaatı ittiham edirlər, o ittihamları onların özlərinin üstünə aid eləyəndə onlar deyirlər, yox, mən üzürlüyəm. Mən beləyəm, mən beləyəm. Məsələn, cihad mövqeyində. Cihad mövqeyində onlar deyirlər ki, fard olayındır. Və gedməyənlər ki, fard olayn deyil, onu ittiham edirlər. Cürbəcür indi işləyir, qorxaq, fırladır və s. Yəni, səfih iddialar və lakin onlar bu mövqeyinə özlərin çətinliyə salır, özlərin fikirləşmirlər. Çünki fardul eyndirsə, bunlar fardul eyni tərkləyən kafir görürlər. Məsələn, namaz fardul eyndir. Onlar deyirlər ki, namaz qılmayan kafirdir. Lakin o vaxt ki, deyəndə cihad fardul eyndir, yəni fardul eyndirsə gezməlisən. Qalmağın günahdır. Hər gün günah qazansan. Gedməyəndə kafirdir. Onların əqidəsinə görə, onların üslubuna görə. Deyir ki, gedəcəm, əgər fikirdim, üzr axtardı. Deyir, yox, mən gedəcəm. Düzdür, mən bələyəm, imam zəifdir, ona görə gedəmirəm. Düzdür, cavab edənlər var da, bir tane işim var, o işimi görüm, onu qarış, onu namaz qılmayandan görüş, namaz qılmayandan belə deyir. Deyir, qılacam, eləyəcəm. Deyəm, bir dənə işim var, bir dənə onu görüm, maskaya yiyim, gəlim. Mənimlə. Fikir versən, yenə cəmaatda üzr görürlər, amma özlərinə aid olanda üzr görürlər. Bu da olan
ziddiyyət və batıl olmağına dəlildir. Və Şeyx Rahiməhullah burada gətirir gözəl bir misal və deyir ki, Rahiməhullah, onlar sadəcə kim, məsələn, Allahın hökm vermir, onlar dərhal kafir görürlər. Yəni, onlar nəzərə almırlar insan halın, hakimin halın. Və hələ bu qalsın qırağı, bu məsələ. Onlar məhkumları da təkfir edirlər. Onlar cürbəcürdür. Yəni, mən dəfələr edirəm ki, o təkfir cəmatı, onlar cürbəcürdür. Məsələn, bir növə deyir ki, yox, ancaq hakimdir kafir. Bir növə deyir ki, yox, bir də o deyil. Həm hakim də kafirdir, həm kim o hakimiyyətli işdir, o da kafirdir. Yəni, bu ikinciyə görə birincilər də kafirdir. Çünki onlara görə kim kafiri kafir görmürsə, kafirdir. Əgər birinci qism ancaq hakimi kafir görür, məhkumları kafir görmürsə, ikinci qismə görə birinci qism onlar kafirdir. Üçüncü qism də var. Deyir, həm hakim kafirdir, həm işləyənlər kafirdir. Həm də onu kafir görməyənlər də kafirdir. O iki təbəqəni. Əhali də kafirdir. Və bəhər bunlar, yəni şeytani yoldur. Azıblar şeytan, oynayır onlarla. Aydın qardaşlar, və Şeyx Albani də buyurur, yaxşı, bir siz hakimi təkfir edilir. Bəs məhkumun nə günahı var? Məscidin imamı, müəzzini, məscidə baxan, onlar nə üçün? Məktəblərdə işləyən müəllimlər, onlar nə şikayət təkfir edirsiniz? Onlar da cavab verirlər ki, onlar razı oldular bu hökmdən. Məyər sən gelib soruşdun, onlar razıdır bu hökmdən yoxsa yox? Görürsən, feil edən, əməl edən. Daha onlarda görə hamı razıdır. Məyər razıdır kimsə. Hətta hakimə gedirsən, saat. Müsəlman hakimə əgər başqa hökmünə hökm verir. Deyirsən bu hökmü, Allahın hökmünü üstün sayırsa, o da deyəcək, mən görmürəm. Mən inanmıram bir şəhadəti deyən adam, Allahı və Rasulun qəbul edən adam, başqa hökmü Allahın hökmünə üstün görər. Ona görə insanın halına baxmaq lazımdır. Birdən sən təkbir eləyərsən birin, o kafir dörsün qaydır sənə özüvə. Belə deyəndə, onlar deyirlər, yox, düz deyək hədis var, amma bu kiçik küfürdür. Yəni, günahdır da. Laf günahdır. Günah məyər halvadır sənin üçün. İkinci də deyirlər ki, İbn Qeym deyib ki, təkfir eləməkdə savab var, ona görə mən təkfirlə. Təkfir eləməkdə savab var, düz deyək. Amma kimə? Alimə. Təkfir alimin yox. Bu qapını hər adama açamaq olmaz. Hər adama açsın, avamlar başlayacaq insanlara, günahsız insanlara təkfir eləməyə. Sonra bir-birlərini təkfir edilməyə. Onların fikir versəz öz aralarında bir-birlərini təkfir edirlər. Bu da azmanın nəticələri də hamısı. Ona görə Şeyx Albani deyir ki, Rahimullah, bir-birinlə danışanda bir dəfə dedim ki, yaxşı, deyirsiniz ki, kim Allahın hökmünü vermişsə, birdən bir dənə məsələdə vermədi. Kafir olur, deyir, yox, bir dənə məsələ yox. 2 dənə olmur. 3 dənə, yaxşı, neçə dənə də oğlandı kafir olur. Deyə bilmirlər, o cavab verə bilmirlər. Amma biz deyirik ki, kim Allahın hökmünü bir dənə məsələdə, əgər halal yorsa kafirdir. Sadəcə bunun qaydaları var, insan halı var, məsələn özünə baxmaq lazımdır, onu edənə baxmaq lazımdır. Dərhal insan hökm vermək olmaz. Aydındır? Və sonra Şeyx Rahiməhullah deməli, küfrün və fasiqliyin və zülmlüyün, zalimliğin qismlərindən danışır. İnşallah qalsın gələn dərsimizə. Allah bilir düzün. Selamun Aleyküm və Rəhmətullah və Bərəkətuhu.